Müxtəlif vaxtlarda uşaq pulunun bərpası məsələsi gündəmə gəlir. Hətta Milli Məclisin deputatları plenar iclaslarında uşaq pulunun bərpa edilməsi ilə bağlı təkliflər də irəli sürüblər. Karantin rejimi bitdikdən sonra uşaq pulu yenidən bərpa oluna bilərmi? Bununla bağlı Ölkə Azə danışan deputat Fazil Mustafa bildirib ki, pandemiyadan sonra uşaq pulu məsələsinə yenidən baxmaq olar. İlkincə dövlətin imkanları nəzərə alınıb müəyyən addımlar atılmalıdır. Bu gün pandemiyaya görə problemlər daha da artıb, iqtisadi cəhətdən narahatlıq var. Buna baxmayaraq vətəndaşın vəziyyətini yüngülləşdirmək üçün bütün variantlara getmək lazımdır. Ən azından bu istiqamətdə addımların atılması zəruridir. Çünki vətəndaşın da vəziyyəti çətinləşib. Pandemiya dövründə xüsusilə işsiz, gəliri olmayan vətəndaşların problemləri artıb. Ona görə də bu istiqamətdə düşünmək lazımdır. Bütün hallarda məsələlər iqtisadi imkanımıza görə həll edilməlidir. Neftin qiymətinin aşağı düşməsi, müəyyən gəlirlərin azalması narahat edici amillərdəndir. Şaq pulu məsələsini əvvəl həll etmək imkanı var idi. Bu məsələni əvvəl həll etsəydik daha yaxşı olardı. Hər halda pandemiyadan sonra bu məsələ müzakirə olunub qərar qəbul edilə bilər.